Siz vətəndaş olaraq Ukraynaya dəstək eləyirsiniz ya Rusiyanı? Ukraynaya dəstək eləyirəm, çünki orada günahsız insanlar qətlə edilir. Ukraynaya dəstək eləyirəm, yəni Ukraynaya tək qalır. Ukraynaya elə də zəifdir. Ukraynaya, hər halda Ukraynanın vəziyyəti onlara bağlı çox zəifdir. Yəni Ukraynaya dəstək eləyirəm, günahsız yerə insanların ölməyə görə Ukraynaya dəstək eləyirəm. Əlbəttə ki, Ukraynaya dəstək eləyirəm, çünki müharibə zamanında Ukrayna bizə tərəf oldu. Yəni Rusiyadan heç bir yaxşı bir şey görmədik. Biz ona görə də sonuna qədər Ukrayna edirik. Yəni ədalətsiz bir müharibədir. Yəni Krımı bilirsiniz də yəqin ki hamınız. Rusiya bir çox insanların haqqını tapdalayıb hətta. Mən sülhü dəstəkləyirəm. İki qardaş ölkədir, bizimlə dost ölkədir. Əlbəttə münasibətlər tezliklə həll olunsa daha yaxşı olar. Belə zətdə sülhü müdafiə eləyirəm. Mən hal-hazırda Rusiyanı dəstəkləyirəm. Çünki Ukrayna haqsızlıq elədi. Donetsk vilayətinə görə, respublikasına görə, bir də Luqansk vilayətinə görə. Oradakı rus vətəndaşların onlar heç saydılar. Əgər düzgün saydılar, öz vətəndaşları kimi qəbul eləsəydilər, o tam müharibə həcminə gelib çıxmazdı. Ona görə də bu vəziyyət hal-hazırda Rusiya öz vətəndaşlarını, öz xalqını qorumaqdan ötürü bu yola getirir. Ukrayna. Bu səbəb nədir? Çünki Ukrayna Azərbaycana dəstək verir. Qarabağ müharibəsində mən qardaşım da bir dəqiqə oradadır, Ukraynadadır. Avtomat əlində Ukraynada döyüşür. Ora vətəndaşıdır? Ora vətəndaşıdır, hə. Döyüşür, mən Ukraynanı dəstək edirəm. Yəni vəziyyətlə bağlı nə deyir sizə? Sən gedir, nə deyir? Vəziyyət hələ ki atışma gedir, nə olur? Deyir, avtomat əlimizə dayanmışım. Ukraynayana. Niyə görə Ukrayna? Ona görə ki, Ukrayna Rus həmişə hər yeri zəbt eləmək fikrində olub. Ona görə də mən həmişə Ukraynaya dəstək verirəm də. Yəni, Ruslardan kim xeyir görüb ki, indiyə qədər ki, Rusdan da xeyir görə. Yəni, Ukrayna, bu bir ikinci də ki, özdə Rusiya ilə Ukrayna ikisi də bir millətdir də. Yəni, bir-birin qırmağı qəti düzgündür axı bu. Yəni, ikisi də eyni dövlətdir bu. Yəni, burada Rusiyanın özün şəxsi maraqları var, o maraqları qarşısında ova görə də Ukraynanı zəbd etmək istəyir. Ukrayna. Niyə görə Ukraynanı? Ukrayna, buna görə ki, Ukrayna yaxşı millətdir. Ona görə ki, ona, Putin ona qarşı düz hərəkət eləmir. Valla, həqiqədir. Haqsız müharibə torpaq uğrunda mübarizədir. Necə bizə haqsız olmadı Qarabağ uğrunda, nə qədər şəhid verdi, cavan-cavan uşaqlar hamısı həlak oldu. Həmən oyunu Rusiya həmdə Ukraynanın başına gətirir. Hələ Ukraynanı. Ukrayna. Səbəb? Ona görə ki, biz onlarla torpağı, bizi kimi alırlar. Biz də torpaq davası eləmişik. Müharibəyə qalib gəlmiş, Allah qusurlarda qalib gələr öz torpaqları. Dəstək deyəndə ki, hər ikisi müttəfiqimizdir bizim. Ancaq Ukraynanı qərb ölkələri Amerika aldatdı. Heç bir kömək, heç bir meydanda qoydular tək. Belə. Ukrayna. Niyə? Çünki daha məsumdur və ən azından müttəfiqimizdir. Ukrayna belə deyir də, Rus sakit əhalinin üstünə cümür. Yəni ona görə Ukrayna. Həm də ki, bu savaşda Ukraynaların ümumiyyətlə günahı yoxdur. Çünki onlar savaş olmağını istəmirdi. Əlbəttə Ukraynanı. İçimdən gələn sevgidir bu. Həm də bizim soydaşlarımız çox yaşayır Ukraynada. Ondan əlavə, bizim 44 günlük müharibəmizdə Ukrayna daha çox dəstək olub bizə. Rusiya, vəbşəyə, onlar terrorçulardır vəbşəyətə. Onlar işxalçılardır. Onların əlindən gələnlə körpələr öldürməkdir, öldürürlərlə. Silahlıya qarşı gücdə çatırlar. Hələ Putin özü demişdir, eşitmişdim, politolog danışırdı. İkinci Qarabağda 2000-dən yaxın itki verdi onlar, Ruslar özlərlə. O özü deyir, yəni mən sözümdə, politologun sözüdür o. Əlbəttə ki, Ukrayna, həmişə Ukrayna. Onlar bizim dostumuzdur, yeri qəsələk qardaşımızdırlar.